min bərəkət halal nemət. Megastor mağazalar şəbəkəsinin və Leylək uşaq bezlərinin baş sponsorluğu ilə Bacanaqlar serialı başladı. Ramiz, biz seninle neçeli birbirimizi sevmiştik. Deli kimin adı? Üniversiteden çıkanda yadında da hemşe mene deyirdin ki, imtihanları gedek bulvarda hazırlaşaq. Hamısı yadındadır, hamısı. Hatta polisin bizim arkamızda düşmeye de yadındadır. Bizim kaçıp gelmeye minmemiz de yadındadır. O kadar hövsənəli polis idi ki, biz qayıdana qədər diyanıb biz orada gözləmişdik. Düz bir saat diyanıb gözləmişdik biz orada. Axırda da mən cərimələdim, əli yadındadır. Bizim bu qədər xatirələrimizdən sonra sən hələ də sevda ilə evlənmək fikrindəsən? Hı? Hə? Mənə cavab ver. Yaşayırıq gezdə qayın Kimsə bizdə ola bilməz bir zərrə arxayın Bu nə işdi necə gezdə qayınıq biz Özümüzdə bilmirik bunu Hər gün evdə dedikodu dava dalaş İki gözəl arasında taliyə qalıb çaş baş Heç birini seçə bilmir ağarır baş Nə olacaq bunların sonu? Gezdə, gəl özündə Bil ki belə olmaz axı sən uşaq deyilsən Sənə neyləsək də fikirlərin dağını Həyat bir əmanət Qədrini bil həyatın sonra peşiman olmayasan Yolu birini seç Bir də fürsət düşməz ələ Olmaz belə Axı biz yeznə qayınıq Talih, deyirsən ki, 500 nəfər dəvətnamə paylaşmış. Bəli, bəli. Mən o 500 nəfəri bura hara sığışdıracam, hə? Ha, Ceynən xala, mən 500 nəfəri dəvətnamə verib çağırmaqla 5 nəfər gələndir. 20-25 nəfər gəlsə papağımı göyə ataram. Varındır papağım. Əki, papağın söz gəlişi deyirəm. Ümumiyyətlə, papaq məsələsində qalsa, bizdə Şixəli babamın üzü bu tərəfdə kişilər başına papaq qoymur. Yəni, ürəyimi sıxır papaq qoyanda. Yəni, o 500 nəfəri dəvətnamə verib çağırıram. Gələn yoxdur ki. Mən misal üçün. Dər ki, sənə dəvətnamə verir, toyumuza dəvət etsəm, gələrsən, gəlməzsən. Şələ bir çox qalmış ki, gəlim sizin toya pul yazılım, it dəftərinə də adım düşsün. Bax, gördün qalq, belə də 475 nəfər. Eyni tekst deyilə bil, hamısından kimsə pıçılıyıbdır. Ona görə də fərq yox, bəlkə də 15 nəfər gəldi, bəlkə deyilə tək öz qurğumuz gəldi, 2-3 maşın adam. Bəlkə bunlara dəvətnamə verim, çağırım. Mən düz gizləmiş. Biləsə həyəcanlıyam, bacım evlənirdim. Ramiz, sən bilirdin ki, məni xalam oğlu da istəyir, bibim oğlu da istəyir. Sənə görə mən onların heç biri ilə evlənmədim. Sən indi gedib başqası ilə evlənirsən. Nata, mənə görə həyatlı görürəm. Nə qədər vaxt itirməmiş get, ya xalan oğlu ya da bibim oğlu, ikisindən birini seç, evlən. Öz xoşbaxtçılığı düşün də. Onların ikisi də evlənib, hansı biri ilə evlənim? Əşi, sonra deyirdim bir dənə də, deyəsən, əmin oğlu var da, əmin oğlu nərə gedə bilərsən? Oğlu, bu illəri hələ 4-cü sinifə gedir. Başa düşdün? Hə. Mən sənin toyuvu yas mərasiminə çevirəyim, sən də bax. Sağ ol. Qəşəng. Ramiz müəllim, gəlmək olar? Bə, əlbəttə, buyurun. Nə oldu, nə yerdə qaldı məsələ? Ay qız, o telefondan iqradan çıx, mənə üçün bir dənə mahnı qoy, tez elə, tez elə, rəqs. Niyə xeyri ola, niyə belə sevindirsən? Bir mahnı qoy da, bir daha mahnı qoy. Allah, qoydum.
Zəng vurmuşdu Sevda. Dedi, toy var qapımızda. Talih səni atdı, getdi, deyilə. Çülü qoydu başıma, deyilə. İndi bayquş kimi həyatını sür. Belin ağrısa, kremini sür. Ohay, ohay, ay kremini sür, kremini sür. Nə deyir bu? Talih, keç məlimə. Nə tor, nə bir şey? Nə deyir bu yenə? Bu başdan xarab Sevda, nə deyir buna yenə? Bəsdi xala. Hə. Əşi, o sənin bu sümbülqram oğlun kimi deyil, o. O qız atıb vuran qızı başı qarabdı, onu dedisə eləyəcək. Hə, Ramiz, ağlın başqasına gedibdi. Talih Şakonun nəvəsidir. Çıx küsədə 5 dənə yaxşı oğlanı yaxınlaş. Soruş, Talih kimdir? Hamı bir nəfəsə deyir ki, Talih Bəstinin oğludur. Bəsti də vurub tutan qatındır. Məni belə taniflər ağılını boşuna yığa, mən bu qadının oğluyam, bu nə? Mən elə. Çək sən, çək. Bir daha təbrik edirəm bəyimizi, gəlinimizi. Çılğın olun, gənc olun, adrenalin dolu olun. Bir də tanıram, dayı olun, mən də dayı olun. Sən başa düşdüm, başa düşdüm. Sizdən bir şey xahiş edirəm, bəyək bəy əsəbləşdi. Buradan çıxanda vağzalını çox aşağı səsdən verirsiniz. Yəni, elə bir vağzal çalmalısınız ki, qonum qonşu bilməməlidir bu qapıda toydur. Yəni, biraz gizlinin bir xəlvəti bir toy eləyirik. Yəni, hamının qapısında ola bilər belə bir şey. Amma bizdə budur. Reallıq, çox aşağı səsdən bəyək 50 vermişdim. 20 də verim, bunu biz qazanırıq da. Qala, bu 20 sənin. Bir vağzalı. Qaytar 20-ni. İndi ver, yavaş. Səndə pul olanda özündən asılı olmur, ritm qalxır. Ver, yavaş, yavaş sən. Qismət, kömək elə ona. Bizim üçün olsun bu vağzalı, bizim üçün səslərsin. Get, get. Mətiş. Sənə deyirəm, o eşitdi. Deyirəm, bizim üçün səslənsin bu vağzalı. Bir dəqiqə, daya. Həndə səsi gizim başı zatmışsın. Nazım, bu dəqiqə o 50-ləri, 20-ləri alacaqma. Dedim, axı, aşağı səsindən çalın. İstəyirsiniz, toyumuza dava düşürün. Yavaş səsdən vağzalı, ağa yana. Thank you.
yaxşı aparatırsan, gəl bir 20-likdə sağa verim. 50 çıxdı qismətinə. Qoy cibiqə evdə altına bir maşın alarsan. Nədir bu gəlinin üstündə fartuq bağlamısan sən? Ay Ramiz müəllim, toyda tortu mən sizin başınıza çırpanda üstüm batmasın deyə fartuğu taxdım ki, batmasın nə üstüm? Düz-düzə çıxardım. Yox, yox, qoy qalsın, qoy qalsın. Qalsın. Qoy qalsın. Yaraşır. Qarqas gəlinə doxşanmırsan, gəl otur sən, otur. Otur da, harada otur. Sabahda oturum. Başıma daş düşəydim mənim. Sən də kes görüm bir yana gəlib. Nə də fəxrlə çəkirsən, mənə çox lazımdır. Kapını. Bagaj ört, bagaj ört. Yuxarı aşağı, ay sağ ol. Belə ayıb deyək qismət, çox ayıb olmadı belə. Ayıb, nə olur, ayıb sözündə təzə fikir əkiflər deyəsən. Tali, sən də xahiş elə, bir dənə sağ alınqa mənim başıma sən. Gəl, şakon götür, getdik. Getdik, getdik. Maşın bagajına açır. Tamam, şakon. Dur, get. Məni mənə aldatmaq üçün gəlinə fartuq giyindirmisiniz? Mən o qədər də axmaq deyiləm. Mən sizin toyunuzu qara gətirim, siz də baxın. Mənə də natavan deyərlər. Dadım bilirsən də qismət. Uşaqlığımızda kalbasalar var idi. Hmm. Onların dadını verir. Hə. Öyə də sənə bir söz deyim. Hmm. Bərəkətəval nemətin özün xüsusi malqara kəsim üçün sexi var. Hmm. Orada xüsusi sanitar qaydalarda kəsilir. Qəşək, gözəl avadanlıqlarla, müasir avadanlıqlarla da kalbasalar istehsal olunur. Ona görə belə dadlıdır da qismət. Halal olsun ey sənə. Sən heç vaxt seçimində yanılmırsan. Hə? Deyirəm, bazı, bəlkə duraq gedək deyilə-gilə, elçi. Yeməli. Özün demədin ki, mən heç vaxt seçimdə yanılmıram. Ha? Kalbasanı deyirdim. Nuş olsun. Ana! Ay ana! Aynan, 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 aynan. Pazarlıq eləmişsən, başına dönün. Getmişdim Megastorun həzə sınıfdakı mağazasına. Hə? Adam elə qarşılayırlar orada, ayana. Utandığımdan hər dəfə çıxarı çay qoy vermək istəyirəm. Yaxşı, de görün Megastorda nə almışsan? Hə, çox şey almışam. Bunlarda hələ maşın bagajında da var. Hələ bir dənə də var. Buna bax, ayana. 23 manatda hədiyə verdilər. Megastorda belə bir kampaniya var. Deməli, baba, bazarlıq edirsən, alış-veriş edəndə 7 manat, sonra bir az alış-veriş edirsən 16 manat, bir az alış-veriş edirsən 23 manat. Baba, belə nağd pul hədiyə edirsən. Allah, deməli, həm Megastordan bazarlıq edirsən, hələ sana pul da verirlər. Bəli. Aynı, pul necə ötürsən? Yaxşısan, belə, onu mən gəyirəm, yenə alış-veriş edəm, hədiyələr kazanım. Sən də Şıxalı babamın adına bir süfrə aç, qoy, Ramiz də görsün ki, bizim ağır taxtalı babamız olubdur. Yaşarışına bir xeyir vermək, heç olmasa yasının azadına bir şey çıxarıq. Həm də ki, köməklə maşında bazarlıqlar da alır. Min bərəkət halal nemət. Megastor mağazalar şəbəkəsinin və Leylək uşaq bezlərinin baş sponsorluğu ilə Bacanağlar serialı reklamlardan sonra davam edəcək.
Min bərəkət halal nemət. Megastore mağazalar şəbəkəsinin və Leylək uşaq bezlərinin baş sponsorluğu ilə Bacanaqlar serialı reklamlardan sonra davam edir. Ay qardaş, nə olsun toydu, nə olsun gəlin maşını sürürsən, biraz ehtiyatlı olun da. Qırmışdı nə? Özr istəyirik, müəllim. Qarşınızda baş əyərək nəsillicə təzim eləyirik. Aşır, sən gəlirsən qadasın, alın, gəl, gəl, maşını qadasın, gəl, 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 yat kişinin qavağında, nə təzim etsən, gəl, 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 olsa, olsa. Hamı arxayın gedir, narahat olmayın, hər şey yaxşıdır, asla, asla, tələsməyin, yaxşı, narahat olmayın. Nə olur, bey, burada tez olun da, ayaqlarım ağrır, ayaqqabı ayağımı sıxır. Ayaqqabı sıxır. Tez, tez, davranın, git, tez, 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 Ramiz qorxmadı ki, qadan ağır. Yox, elə bildim, Natan maşınıdır, dedim sənə qışladı bizi. Yox, yaxşı, qorxma, anam da burada, sür restoranı, sür gələ. Yox, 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 nə restoran, yox, restoran tələsməyim, bir dənə gələk mən, kostümü dəyişim. Ha, kostüm qəşə oturur, qadınlam, sür kostüm baxın. Gəl, bilməz anamsa, deyirəm, gələyim, mən kostümü dəyişməklə, baxın. Ha, kip oturur da, bu kostümdən yaxşısını giymiş, hə? Halle, mən kostümümü dəyişməliyəm. Evə qadırıq, bəy kostümünü dəyişməliyəm. Sən problem var, cüzdan sandırsa, eyb yox, şu ola bilər, hər bir bəyəm başlıq, problem olabilir. Avala gəl, ay olur, bir ətək pul verəcəm. Bu nə oyun deyə, bunlar oynuyorlar, İndi evə qayıdırlar. Xeyri yox deyə, bu toyun olmasına imkan verməyəcəm. Bir yolunu tapıb bu kartajı dağıtmalıyam. Ramiz qadan almış, axşam düşür da, nə oldu, sən bir kəlmə kostüm dəyişmək adına girmirsən, da, nə oldu, da, çıx da, bir şey yoxdur ya. Bəy, ay oğul, ay, biyabır oldu, axı cəmatın yanında, gəlin çıxın da, ayın, ha? Ayın, sən get cəmatın başını qat, mən neyliyim, qəstən eləyirəm, yalana dedin, girirəm, bir kəlmə kostümü dəyişəm, şap, başap, çivir ya. Mən çıxandın oradan, boy, cəmatın. Yalvarırım, get cəmatın başını qat, gör. Tez elə, tez elə. Ay, Ramiz, ay, bala, bəlkə gəlim kürəni sürtüm, ay, bala, biraz tez elədən, ha, qadan alım, ay, Ramiz. Durun, çıxın, durun. Durun, ne durun? Ay, bala, bu uşaq səhər açılandan buradan çıxıb gedin. Ay, bala, niyə getmirsən evinizə, işinizə? Durun, ay, bala, ay, durun, ne durun, gedin, eşitmirsən. Nərgi, ay, nə olur sənə? Sən niyə müştəriləri qovursan? Ay, Ceyran xanım, birazdan Talihgil gəlir. Bəs mən bu müştəriləri nə vaxt çıxardacam bayraq? Az elə danışırsan ki, güya Talihgili sahib onların toyuna gələn olacaq ki. Müştərilər də qoy otursunlar da. Sonra toyda adam olmasın, bir abırçılıq olmasın. Oturun, oturun. Hə, oturun, oturun. Əli sənə. Ağabey, mən bir kəlgəm.
Sevda toyumuş, kül sənin gələcək qaynanağın başına aid deyil. Rəngində beyni görsənməyən Sevda da ərə getdi. Amma sən hələ də ərə getmirsən. Hə, neynim dayı, dərdimi kimə deyim mən? Nə olub? Vay, gözüm aydın, diktaban ayağımı sıxır. Hə, qisməti göndərdirdi, göndərim o burayı qavvı. Hə, göndər. Yaxşı, yaxşı, yaxşı. Ay, Jasmin. Ay, Şirin. Ay, Şirin, cici. Hop oturduğun ki, burdan çok kaldırıp şalvarın en kalktı evi yok. Eşsak, benden çakım var Ramiz. Biz gezine kayınık. Perde sağlamak vakti değil. Hem de toyda cemaat beni gözlüyor. Seni gözlük adamım. Git orada sizin köyününde çiğin gel. Biraz şalvarı indir. Çok kaldırmışam. Kısaların köyde kalmış. Git, git. Ana! Sen git köyününün çiğin kadınım. Git köyünün. Ana! Penzeni hazırla Ramiz'in. Kostümünü hazırla. Gedek. Çok heyecanlı. Ramiz gelin size kömek edelim hayatım. Bülent hanım, tez təcil et deyilə hanımın kabloqunu verin, tez edin. Sən Allah qismət can, Sevda toyuna kablokla getmişsiniz, hə? Yox, kablok... Deyil yanındı. Hə, deyil yanındı. O, mənim əhqamı giyinibdir, mən də bunu giyindim ki, biraz genişlənsin də, əyəqə sıxmasın gələn sıfır. Mən bir dən uşağın bezini dəyişim, kabloku indi verirəm sənə. Yavaş. Sən hər yeri dağda yazsan, mən dəyişərəm şuan bezini. İşin qoxdur, mən hər şey edirəm. Şuan bezini mən dəyişdirəm, get, get tezlə kabloku gətirəm. Edim, mən tez kabloku gətirəm, gəlirəm. Gəl, güzəlim. Kablok mən öldürdüm, qadınlar bunu nə təhəcəyidir. Gəl, bura görürüm, gözəl. Yavaş, kablok tələsmə. Görsən, gəl. Gəlin, gəlin, tez eləyin, bala, tez eləyin, gecikirin. Oy, az hələ sən buradasan, yeri get oturmasına. Yeri get, tez eləyin, gecə heç olmasa çataq otluğun üstündə parkda şəkildə çəkdirək. Gəlin, gəlin, getdik dalımcan restorana. Onda gözləyin, 5-40 dəqiqəyə, gedim o biri donumu geyim, gəlim. Az köhnə donunu ne geyinməl sanki, səydi? Ay, Talib, bəs bu paltarla mən otluğun üstündə şəkil çəkdirəm, bu gəlini paltarı batacaq axı. Yaş, nərat olma, ora bir şey fikirəşmişsin, gör, gör, nə qədər təmiz gəl, gəlin veririk, bəxtə varsa gəl. Ay, heç də yoxdur, birinci bədiyə sanki toyda kostüm dəyişsən, gəl. Sürüyərəm. Thank you.
səndən bildim ki, töyük şorbasıdır. Düz bilmirsən, Qismət. Mən bilim buna... Əladır. Bacı, burdan töyük ətin dadı gəlir, amma töyük yoxdur axı içində. Qismət, bu şorbanın içində töyük yoxdur. Kenti töyük bulyonu var. Hə. Deyiləm, ay bacı, bizə deyilə də sənin kimi belə gözəl yeməklər hazırlaya bilsəydi, elə sevinərdi. Qismət, onun adını çəkib iştahımı küstürmədi, əsəbləşdirmə də məni. İştahımı küstürəyim. Əsəbləşmə, əsəbləşmə bacı. Sənin üçün gözəl bir keks pişirəcəm. Bu kentin də soslarının üstünə əlavə eləyəcəm. Görərsən, nə dadlıdır. İstəyərsən, laf taliyi də çağıra bilərsən. Hə, o olar. Olar? Hə. Elədirsə, Deliya da gəlsin. Çoxdan da əlini öpürəm onu. Darıxmışam. Çağıracam gəlsin. Əlini öpəndən sonra kim nə deyir desin. Gəl, qədaş, gəl. Harada gəlsən? Ay, evdə oturmuşdum. Çirəkdim ki, Deliya mənim kimi oğlanı niyə bəyənmiş? Niyə? Gözlüyün qabağında durdum. Saçlarım heç xoşuma gəlmir. Ona görə getdim mağazaya, Türkçə istehsalı olan Dex şampunları aldım. Bax, bu kəpək üçün. Bu, yağlı saçlar üçün. Bu, rəngli saçlardan tər. Yəni, o kraska qoyandan sonra da. Bu da quru saçlar üçün. Ay, sağ ol, Qismət. Başa düşdüm, bu kəpəkli saçlar üçün, bir də quru saçlar üçün olan mənim. Mənim saçımda kəpək var, onlar mənim. Yağlısa sənin saçın yağlıdır, yağlı saçlar üçün olan sənin. Bu, boyalı saçlar üçün olan niyə almışsan, o kimindir? Bacı, mən sənə deyirəm axı, mən qəti qərara gəlmişəm. Deliyanın xoşuna gəlməliyəm lüboy variantla. Lazım olsa... Qismət, lazım deyil. Elə saçlı, yağlı saçlar üçün olandan yu, Dexdən yu, Deliyanın xoşuna gələcəksən. Qıraqdan baxan var, Qismət. Gözəllər, gözəli. Ay. Madmazel Brilliant xanım bir dənə büyüsə. Ay, çox sağ ol, ay, Qismət. Siz tapışırdığınız kimi leylək uşaq bezini 6 nömrəsini alıb gətirmişəm. Ay, nə gözəl. Leylək bezləri Azərbaycanın ilk yerli uşaq bez markasıdır. Həm də qiyməti də münasibdir. Bəli, bəli, bəli. Bir dənə, siz burada olun, mən indi gəlirəm. Hə, oldu. Brilliant xanım gələnə kimi mən bekar durmuyum. Brilliant xanım. Özdə bilirsiniz də, leylək uşaq bezləri digər bezlərdən ən böyük fərqi yüksək hopdurma, hava keçirmə və sızmaya qarşı davamlı olmasıdır. Uşağın bədəninə rahatlıqla uyğunlaşır, özdə uşağın rahat hərəkət eləməsinə şərait yaradır. Leylək uşaq bezləri Almanya laboratoriyalarında testlərdən uğurla keçir və gigiyenik baxımdan uşaqlar üçün tam təhlükəsiz hesab edilir. Özü də bir çox bezlərin marketdə 6 nömrəsi olmasa da, leylək uşaq bezlərinin bütün nömrələri satışda var. Ay, Qismətcan, çox sağ ol, nə əziyyət çəkirdin. Nə əziyyəti var. Leylək uşaq bezlərini dəyişmək çox asan və rahatdır. Siz bir dənə belə xanımı razı salsaydınız, söz verirəm ki, uşaqlarımızın bezini özüm dəyişəcəm. Ay. Min bərəkət halal nemət. Megastore mağazalar şəbəkəsinin və Leylək uşaq bezlərinin baş sponsorluğu ilə Bacanaqlar serialı reklamlardan sonra davam edəcək. Min bərəkət halal nemət. Megastore mağazalar şəbəkəsinin və Leylək uşaq bezlərinin baş sponsorluğu ilə Bacanaqlar serialı reklamlardan sonra davam edir. Nərgiz xanım, bir dən bura gəlin. Nəsə lazımdır? Keçən dəfə siz mənə çörəyi gətirməliniz. Bu dəfə heç olmasa hesabı gətirin. Nə pekarçılıq deyə burada? Yaxşı, gələn dəfə ikisini də birdən gətirərim. Buyurun hesabı. Alo. Hə? Hə, yaxşı, yaxşı, bu dəqiqə.
Ay Ceyran xanım, talih idi, zəng elədi ki, çatırıq yoldayıq. Deyərsən Ceyran xanıma ki, biz elə içəri girəndə Ceyran xanım süfrəyə aşı gətirsin. O deyəsən məni kişi toylarında cəmaata aş paylayan anası bəhsiylə səhv salıb. Yox, bilməmişdim. Gəlsinlər, zəhmət çəksinlər, hamı kimi otursunlar. Lahmacundan, dönərdən yesinlər. Axırda da aş əvəzi. Biraz pizza verər, yiyərlər və salam şüt tamam, qutardı. Allah xoş. Gəl, sabı verdiniz. Buyur. Ramiz müəllim, indi necəsiz? Əşi, necə olacaq, bəy? Yaxşı ki, o təhlükəsizlik kəmərini bağlamışdım. Yoxsa mən oradan sağ çıxmayacaqdım. Demişdiniz, nəsə iş tapışıracaqsınız. Hə. Avqust və sentyabr aylarında övladı olan Mega və Gold Card istifadə edən müştərilərimizin nəzərinə
Megastordan alışveriş edərkən onlar üçün uşaq bezləri və uşaq yeməkləri hədiyə olunacaq. Qeyd elə də buna. Qeyd elə. Siz gedə bilərsiniz. Olduramız. Ramiz, sənin ağlın başına gəlmədi. Hə? Sənin toyunda gəlin maşını vurdum, aşırtdım. Sənə yenə dərs olmadı. Eşitmişəm, ayın 15-də palatkada oğlan toy mu salmışsan? Nata, mən niyə istəyə yoxdur ya burada? İnan mənə ki, bu oğlan toyunda qız ev eləyirəm. Mən neydim, qalmışım orada. Nə olar ki, Ramiz? Sən o toy palatkalı yaz palatkasına çevirəyim. Sən də bax. Nata. Nata! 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 Orada gel, burcu kızı girməyinlər. Rəşim, bir kadra girsən. Məsələn, sənə gördün mü? Gördün hala, gördün hala. Niyə mən alqışlamırsınız? Alqışlar! Allah, belə şey olar, Allah. Buyurun. Ramiz. Duyan da hələ. Hə, dedin, ayaq üstədə yuxarıda. Sən bir tələsir sənə, səbirsin, mənə qucaqlanmaqsa, nə olur sənə? Dur, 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 görəsən. Söv. Və nəhayət, biz razılığa gəldik. Doğrudan? Valla. Onda deməli, biz səninlə evlənə biləcəyik. Hayda. Qalında o. Qalında. Gezdandı mənim, xoş gəlm sənə, bəy. Çöl mü gəl? Çıxardır, ey səs. Hə, hə, hə. Salam da. Həni olmasın bu bacımın toyda bir xəbər olmamalıdır ki? Buradan gedə. Elə orada həmin şiir. Bir həyat arzuluyuram. Dayı oğlum. Tanıdım biraz bu yerində. Təbrik eləyə. Yaxşı, yaxşı, başlayın. Yo, yo, lazımdır. Zəng vurmuşdu Sevda. Dedi, qapımızda toy var. Dedi, toy var qapımızda. Dedi, toy var. Ах, везде знагайных. Min bərəkət halal nemət. Megastor mağazalar şəbəkəsinin və Leylək uşaq bezlərinin baş sponsorluğu ilə Bacanaqlar serialı bitdi.